Abşeron rayonunda ölümlə nəticələnən yol qəzası baş verib. Nübar qəsəbəsində 110 saylı marşrut xətti üzrə hərəkət edən sərnişin avtobusu yolu keçmək istəyən piyadanı vurub. Ağır xəsarətlər alan piyada qadın təcili tibbi yardım avtomobili ilə xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Hazırda polis piyada qadının şəxsiyyətini müəyyənləşdirir. Hadisəni törədən sürücü isə artıq saxlanılıb, onun sözlərinə görə qəzaya yolun qaranlıq olması və piyadanı görməməsi səbəb olub. Avtobus cərimə meydançasına aparılıb, faktla əlaqədar cinayət işi açılıb, araşdırmalar davam etdirilir.